Akşamımız hayır olsun, hürmetli abituriyentler, hürmetli şahitlerimiz. Bildiğiniz gibi dünyada hal-hazırda koronavirüs tehlikesi mevcuttu. Onunla alakalı olarak dersler ülkemizde de dayandırılmıştır. Bu maksatla ben size her gün köməkliş maksadıyla, öz evimden olmak şartıyla deməli, orta məktəb kursu daxilində tələb olunan, dərslərdə tələb olunan, praktiki həlli tələb olunan məsələlərin həlli variantlarını sizə öyrədəcəyəm. Bugünkü mövzuda biz bakteriyaların çoxalması ilə tanış olacağıq. Siz bunların haqqında nəzari məlumatları kifayət qədər dinləmişsiniz. Orta məktəb kursundan bunlar sizə məlumdurlar. Bakteriyalar 4 aləmin biridir. Yani bakteriyalar, göbələklər, heyvanlar, bitkilər bunlar göz aləmdir. Bunların özünə məxsus çoxalma qabiliyyətləri vardır. Bilirsiniz ki, bakteriyalar sadə quruluşludur. Bakteriyaların qrafı, sitoplazması və sitoplazma daxilində formalaşmamış nüvələri vardır, yəni səpələnmiş formadadır. Nüvə maddəsi olduğu üçün bunlarda DMT vardır. DMT tək kromosom və RNT-dən ibarətdir. İrsiyyət maddələri olduğu üçün bakteriyalar sadə bölünmə yolu ilə çoxalmaya məruz qalır. Amma bir şey yadda saxlamaq lazımdır ki, əlverişsiz şəraitdə bakteriyalar sporlar əmələ gətirə bilirlər. Lakin sporlarla çoxalmaq qabiliyyətli deyil. Bakteriyalar sadə bölünmə yolu ilə çoxalırlar. Məsələn, bir bakteriya bir sutka ərzində 72 nəsil verməz qabiliyyətinə malikdir. Bakteriyaların bölünməsinə aid qəbul imkanlarında salınan məsələlərin həlli variantı taxmaqdan ötəri aşağıdakı düsturu tətbiq olun. Şimdi bu hissəni çək. NT bərabər E0 vurulsun 2 üstü EN T bölünsün 20, T bölünsün 30. İndi burada onların izahları biraz yaxından onu götür, o şagirdlər onu yazsınlar özləri için. Deməli uşaqlar, NT müəyyən zaman müddətində əmələ gələn yeni bakteriyaların sayını göstərir. N0 başlanğıc bakteriyaların sayını göstərir. N, yəni bu N, həm bölünmənin, həm də əmələ gələn nəsil sayını göstərir. T, müəyyən zamanı göstərir. 20-30 o deməkdir ki, 1 saatin içərisində hər 20 dəqiqədən bir bakteriya əlverişli şəraitdə bölünə bilir. NT-S0 bölünməyə məruz qalan bakteriyaların sayını göstərir. 2 üstü N, yəni bu hissə 2 üstü N, bakteriyaların neçə dəfə artdığını göstərir. Mənim telefon nömrəm aşağıdakı kimidir. Siz deməli bu dərslikdən, hansı birinci hissəsindən, hansı məsələlərin həlli, hansı testin həlləri sizə lazımdırsa, sabahdan mənimlə bu nömrə ilə əlaqə saxlayıb, istənilən bir məsələni versinlər, onun həlli variantına köməkliyini göstərək. Bunları mən hazır. Testlərimiz belədir. Test nömrə 33. Səhifə, həmin kitabda 66. Test toplusu 2019. İçərisində 10 dənə bakteriya olan qapalı qabda normal şəraitdə 1 saat ərzində maksimum neçə dəfə bölünmə prosesi gedər. Əgər bir bakteriya 20 dəqiqədən bir bölünür. O məsələyə diqqət edirsiniz. Başlanğıcda, məsələnin başlanğıcında 10 verilibdir. Yəni, N0-ın qiyməti verilibdir. Düsturdakı N0-ın qiyməti verilib və mən onu bura qeyd etdim. N0 bərabərdir 10. N bərabərdir, yəni T20 və yaxud T30 müddətində. Yəni, nəslin sayını tapmaq üçün əvvəlcə bakteriyalar 1 saatin, deməli, 60 dəqiq olduğunu bilirik. Bu 60-ı 20-yə bölüb, 3-ü çıxardırıq. Sonra NT-nin qiymətini, düsturdakı qiyməti tapırıq. Yerinə qoyaraq tapırıq. NT bərabərdir. N0, yəni N0-ın qiyməti neçə idisə, neçə? Onun qiyməti, bax, bu 10. Başlanğıc bakteriya 10. Burada 2 üstü 3-ə, burada 3 əmələ gəlmişdir. Bakteriyalarda 2 üstü 3. Deməli, yeri 80. Bu hissəni tətbiq etməklə NT-0, yəni NT başlanğıc bakteriyanı artıq oradan çıxırsa. Bizim aldığımız bu idi 80, yəni cavabda bu 80 ola bilməz. 80-dən o əvvəlki qapalı qabda olduğu üçün bunlar nəzərə alınmır və doğru cavab 70 olur. Deməli, C variantı doğrudur.
İkinci testimiz test nömrə 36, səhifə 66-dadır. Burada 4 ilkin bakteriya hüceyrəsindən əlverişli şəraitdə 2 saat ərzində maksimum neçə nəsil bir qoyulub, neçə hüceyrə əmələ gəlir və bu müddətdə neçə bakteriya bölünməyə məruz qalır. Bu məsələ xarşı məsələsi nisbətən müqayisədə biraz çətindir. Şagir burada dərhal nələri ayırmalıdır. İstə diqqət edirsiniz, variantlarda 1-2-3 sütun qoyulubdur. Bu sütunların birincisi nəsli soruşur, ikinci sütun neçə hüceyrə əmələ gəlməsini soruşur, üçüncü hüceyrə sütunda isə neçə bakteriyanın bölünməyə məruz qalınması soruşulur. Ona görə də deməli 36 nömrəli məsələni mən siz üçün aşağıdakı formatda həll edəcəyəm. Deməli başlanğıc bakteriyamız N0 bərabərdir. Deməli 4 veribdir. T-ni yazırıq. Qiyməti bunun saati götürür 2 saat. 2 saat və onu dərhal çeviririk. 2-ni vururuq 60-a bərabərdir 120 dəqiqədir. Bunu götürürük. Sonra N bərabər deməli T bölünsün 20 olduğundan məsələ onu daxil edirik. 120-ni bölürük 20-yə. Bundan alırıq bərabərdir 6. 6 biz burada nəsili aldıq. Nəsilin sayı 6-dır. 1. Yəni burada da 6 var, burada da 6 var, burada da 6 var. Biz bunların hansının olacağını müəyyənləşdirəcəyik. Birinci sütunda 6 çıxarır. İkinci sütunda NT-nin qiymətini qoyuruq yerinə. NT bərabərdir. NT bərabərdir. N0. N0. Vurulsun. İki üstü N üstünü tətbiq edirik. Bərabərdir. 4 başlanğıc bakteriya olduğundan 4 vurulsun. İki üstü 6-nı qoyuruq. Yəni bu 6-nı gətirib qoyuruq bura. 2 üstü 6. Bu da eləyəcək 256. 256. Tapdığımız 256 yəni bax da neçə hüceyrə. Mən hüceyrənin sayını tapdım. 256. İndi burada 3-cü hissədə məsələdə neçə bakteriyanın bölünməyə məruz qalmasını tapmaq istəyirlər. Ona görə də biz orada bu düsturu tətbiq eləyəcəyik. NT-N0 bərabərdir. Tapdığımız bu ədəd 256-dır. Başlanğıc bakteriyamız 4-dür. 256-dan çıxacaq 4-ün qalacaq 252. Deməli cavablar burada nə olmuşdur? 256. 256 burada var. 6 olmuşdur burada var və 252. A variantı doğrudur. 50 nömrəli məsələyə baxırıq. Elə həmin kitabda 45, 46, 50 nömrəli. Bizdə verilibdir deməli. Əlverişli şəraitdə 3 saatda 2 ilkin bakteriyadan bölünmə yolu ilə maksimum neçə bakteriya əmələ gələ bilər? 20 dəqiqədə bir bölünmə var. Test toplusunda bunlar üçün variantlar seçilməyibdir. Ona görə də məsələni eləyək. Bu 3 saati dərhal çevirmək lazımdır. 3 saat bərabərdir. Deməli 3 vurulsun 60 bərabərdir 180 dəqiqədir. Dəqiqə edər, bunu bildir. Bölünmə yolu ilə maksimum neçə bakteriya əmələ gələ bilər? Deməli, 3 saat müddətində bu proses necə gedəcək? 180 dəqiqə elədir. 180 dəqiqəni, deməli, bölürük 20-yə. T bölünsün 20-dir. T bölünsün 20-dir üstündə. Buradan tapırıq. 180 bölünsün 20 və eləyəcək 9. 9 nəsil çıxdı. Deməli, NT, indi üstünü qoyuruq, NT bərabərdir. Həmin N0, orasının 2 üstü, deməli, N düsturundan, o da bərabərdir. 2 orasının 2 üstü 9, bərabər eləyəcək 1024. İndi bunu siz, əgər bu sizə çətinlik törədərsə, siz bunu aşağıdakı formatda da eləyə bilərsiniz. Bax, bura diqqət edin, burada 3 bakteriya var. 3 saatda 2 bakteriya. Mən 2 bakteriyanı bura qeyd etdim. 3 saat müddəti üçün. 2-dən 4 yaranır. 4-dən 8 yaranır. 8-dən 16 yaranır. Bu elədi 1 saat. 16-dən 32. 32-dən 64. 64-dən 128 yaranır. 128. Bu da elədi 2-ci saat. Davamı nə para burada? 128-dən
256 alınır. 256'dan 512 alınır. 512'dan da 1024 alınır. Bax, burada 1024 ədədi tapıldı. Bu variantının da hesabla bir məsələni çıxartmaq mümkündür. Bir şey deyim, bax, bu fərdlərin sayıdır. Göstərdiyim fərdlərin sayıdır. Tutaq ki, məsələni belə bir varianta dəyişdirirlər. 1 saati 20 dəqiqəyə, 3 saat yox, 1 saati 20 dəqiqədə nə qədər bakteriya yaranır bu məsələ. 1 saati 20 dəqiqə. Burada 1 saat var. Bax, bu 1 saat. Bu 1 saat altından xəstələşdiyim yerə qədər, deməli 32 bakteriya yarana bilər. Və yaxud 2 saat müddətinə nə qədər bakteriya yarana bilər? 128 yarana bilər və s. Diqqətinizə görə sağ olun. Təşəkkür edirəm.